bizim millete de ve siz aziz müminlere de ele yaraşan meclis ele bu meclislerdi. Yani bu bizim milletin şahsiyetidir, simasıdır. Bizim ata babalarımız böyle olublar. Şehadet meclisidir. Yani Hanım Zehra şehitlerin en önde gedenidir. Yani bize nümunədir. Eğer o hanımı yad eləməsək, qiyamət günü qəti xəcalətdə olacaq Peyğəmbərin və Əhl-i Beytin yanında. Və həmsinin tarix boyu şəhidlər verə-verə gəliblər. Seyyidlərdən şəhidlər olub, möminlərdən şəhidlər olub. Və bu günləri də həm öz vətənimiz uğrunda şəhid olanların xatirəsinə bir məclis qurmuşuq. Həm də ki, iki əziz şəhidimiz, şəhid Qasım Süleymani, bir də ki, şəhid Əbülmehdi Mühəndis. Allah ruhlarını şad eyləsin. Bir şəhadət lövhəsi əvvəl xidmətsə ərz eləmək istəyirəm. Bir ayə oxuyacağım, xülasə danışacağım. Ondan sonra bir tarixdən zikr-i müsibət deyərəm və keçərük inşallah sinə vırmaya, roza deməyə. Şəhadət lövhəsi, yəni din belə tanıtdırır şəhadəti. İnsana şərafət və kəramət, səadətə fəthi babdır şəhadət. Həyata təravət və qədasət, hidayətə sərvi babdır, sərvi yardır şəhadət. Yəni, həyat özü həyatdır, amma şəhadət həyata həyat verir. Mənəvi həyata həyat verir. Millətə şəhamət və cəsarət, izzətinə bir qurbandır şəhadət. Şəhidlərin hesabına izzət tapırıq, əziz oluruq. Dövlətə fəxarət və səlabət, qüdrətinə güc qüvvətdir şəhadət. Hansı dövlət şəhidi olmasa qala bilər, güclənə bilər, qüdrətlənə bilər? Heç bir dövlət. Bizim millət də şəhidpərvər xalqdır, ya, şəhid yetişdirən xalqdır. Bu münasibətlərdə imtihanın verdi, özün göstərdi. Əlbəttə ki, Əhl-i Beytdən ilham alaraq və alimlərimizin təbliğatın eşidib düzələrək. Bunu unutmayaq. Nə qədər kitablar tərcümə olundu, gəldi. Yəni, hərifləri bilmirdik. Ərəb, Quran hərflərini bilmirdik. Elədir. Kitablar tərcümə olundu, gəldi. İndi, əlhəmdullah, hamısı alimdir. Nə qədər məlumatımız var. Ümmətə inayət və siyanət, yəni İslam ümmətinə, inayət və siyanət vəhdətinə bir gövhərdir şəhadət. Yəni, şəhidlərdir ümməti birləşdirən. Boş-boş danışanlar çoxdur. Birlikdən də, vəhdətdən də, hələ bihudə danışanlar çoxdur. Amma bu yolda ən sadiq insanlar o insanlardır ki, canını fəda eləyirlər. Ondan sonra ümmət birləşir, müttəhid olur. Hacı buyurduğu kimi, şəhidin qanı ümmətin damarlarına axır gəlir. İslama, dinə, bəsadət və rəşadət çöhrəsinə bir zinətdir şəhadət. Yəni, İslam yayılır və tərəqqi eləyir. Və o şəhidlər onun o qabağında bir zinət verir ona. Bu da bu şəkillər ki var, həmin o zinətlərdir. Allaha ləyaqət və qərabət ülviyyətə ziyafətdir şəhadət. Allaha ləyaqət tapır insan. Allah da hər kəsi qəbul eləmir, özünə layiq bilmir.
Ve herkes özüne yakın eləmir. Ondan sonraki yakın elədi, onu seçdi, kabul elədi, onu əbədi bir ziyafete getirir. İlahi ziyafete. Əbədiyyat dastanıdır. Fədakarlar çarvanıdır. Hüseyn yolu davamıdır. İçiləcək baldan şirin bir şərbətdir şəhadət. Salavat Peyğəmbər, Ali Peyğəmbərə. Bir ayə-i şərifə oxuyum. O ayədə müsəlmanlardan Allah təala böyük bir şücaət tələb eləyir. Nisa surəsinin ayələridir. 75-76-cı ayələr. Və mə ləkum la tuqatilunə fi səbilillah. Nə olub sizə? Ey möminlər, Allah yolunda niyə vuruşmursunuz? وَالْمُسْتَضْعَفِينَ مِنَ الرِّجَالِ وَالنِّسَاءِ وَالْوِلْدَانِ الَّذ۪ينَ يَقُولُونَ رَبَّنَا اَخْرِجْنَا مِنْ هَذِهِ الْقَرْيَةِ الظَّالِمَ اَهْلُهَا Koca yaşlı elden düşmüş kişiler, zayıf hanımlar, ana bacılar, köməksiz uşaqlar, halbuki zayıf düşülüb və sizdən kömək istəyir. Hanı mərd insanlar, hanı mömin insanlar girsin meydana. Deyirlər, vəcəllənə millədunkə vəliyyən, vəcəllənə millədunkə nəsira. Allahdan imdad istəyirlər, yardım istəyirlər. Pərvərdigara, bizə bir rəhbər, bir xilas edici, bir nicat verən, bir köməkçi yetir. Həl min nasirin yansuruni, mənə kömək eləyən var. Əlləzina amənu yuqatiluna fi səbilillah. Möminlər, xalis möminlər Allah yolunda cihad edərlər, vuruşarlar. Vəlləzina kəfəru yuqatiluna fi səbilit tağut. Amma kafir olanlar isə bərəks, tağutun yolunda vuruşarlar və onun xidmətində durarlar. İki dənə yol. Allah yolu ki, insanlıq, bütün mənəvi dəyərlər, mənəvi həyat və əbədi səadət oradadır və tağut ki, o insanları özü için istəyir. Öz sərmayəsin, öz dünyasını böyütmək için, çoxaltmaq için istəyir. Və bu günləri kim? Amerika. Bu günləri siyonizm. Va. Kapitalistlər ki, dünyanı idarə eləyirlər, səni məni tanımır, bizim heç birimizi istəmir. Bizim aramızı vurur, bizi vuruşdurur öz sərvətini artırmaq üçün. Biz onun qarşısında böyük bir əngəl, maniyyə istəyir bizi aradan qaldırsın. Nə ilə? Özü gəlib, bizə əl bulaşdırmaq istəmir, bizi bir-birimizə vuruşdurmaq istəyir. Tuğyankardır da, tağutdur. Nə iman bilir, nə din bilir, nə ahirətə inanır. Belə insanlar dünyanın, sükanın ələ keçirib və keçirsə gör nə olar. Hələ yaxşı insanlar onların qabağında dayanıblar, onlar öz mənfur məqsədlərin çox qabağa verə bilmir. Fəqatilu əvliyə əş-şeytan, elə isə şeytanın dostları ilə vuruşun. İnnə keydə şeytani kana zəifat. Heç qorxmayın da. Çünki şeytanın məkri, hiləsi çox zəifdir. Əgər biz davam gətirə bilmiriksə, nöqsan bizdədir. Əgər biz birləşsük, gücümüzü bir yerə qoysuq, İslam ümməti birləşsə, onun üçün də nə lazımdır? Vahid rəhbərlik. İstəmirlər. Müsəlmanlar bu vahid rəhbərin ətrafında birləşsin. Ondan sonra görərsiniz ki, şeytan nə qədər zəifdir. Bu
neçə illərdir müqavimət davam eləyir. Nəticəsi nə olub? Günü gündən Amerika və o qüdrətlər zəifləyir və dala düşür. Nəyə görə? Çünki Allahla deyirlər və Allah da onlarla deyil. Allah kimləndir? Öz sinəsin dinə görə qabağa verənlərləndir. Ərz eləyirəm, bizim də heç kəsindən davamız yoxdur ya. Biz öz dinimizdəyik, öz imanımızı istəyirik. Biz ahirətimizi qazanmaq istəyirik. O qüdrətlər və o dövlətlər ki, insanlara, insanlardan ahirətini alıblar, dünyanı vəd veriblər, onlara heç dünyanı da vermirlər axı. Dünyaları da yoxdur ki insanların. Elə də elə deyil. Dünyamızda nə qədər problem yaradıblar. Belə dünya olar, belə yaşayış olar. Asayişdir, rahat yaşayış hardadır? Dinin çətirinin altında, buradadır. Xa, əlhəmdülillah ki, biz din yolundayıq, Allah yolundayıq. Və bunu insanlıq vəzifəsi olaraq gərək başqalarına deyək. Deyək ki, əgər Allahın dini, İslam, iman, əhl-i beyt yolu qalib gələrsə dünyada hamısının xeyrinədir. Bütün millətlərin xeyrinədir. Rus demiş ki, bunu dabivatsa eləmək lazımdır. Bunu əldə eləmək lazımdır. Əgər rahat-rahat, humanist, yox əgər vuruşa çağırarlarsa, neçə illərdə onsuz vuruş gedir. Belə şəhidlərimizin hesabına bunu əldə eləyə bilərik. Şəhid Qasım Süleymaninin bir neçə xüsusiyyətini demək istəyirəm. Alimlərdən yenə də üzr xahlıq edirəm, üzr istəyirəm, bağışlayasın. Xalis mömin idi. İxlas onun vücudundan yağırdı. Bunu mən demirəm. Hər kəs onu görür, şəhidi görür, buna şəhadət verir. İxlas mücəssəməsi, belə deyək. Peşəkar, qorxmaz və çox bilikli hərbiçi idi. Bir ilahi verici idi. Hansı əməliyyata girirdi, oradan qalib çıxırdı. Bunu düşmən də etiraf eləyir. O qədər izzətli idi, oxuduğuma görə, eşitdiyimə görə, Amerikalı general ona məktub yazır, İraq hadisələrində ki, elə ki, geriləmə gedir onlarda, məktub yazır ki, gəlin danışığa, oturaq danışıqlar masası arxasına, generalın məktubunu rədd eləyir öz üstünə, qəbul eləmir. Məzlumların harayını şığıyan bir şəxs idi. Həzrət Əl-Əl-Əsəlam nə buyurur? Kunu levvalimi xəsma və lil məzlumi ovna. Zalimə xəsm olun, məzlumə yavər olun. O, belə bir dənə insan idi. Həzrət Əl-Əl-Əsəlamın bu kəlamı o şəhidin vücudunda tam məna tapmışdı. Din mücahidi idi, yəni dinə görə eləyirdi, dinin irəli gedməsinə görə fədakarlıq eləyirdi, dinin qalib gəlməsinə görə. Peyğəmbər və əhl-i beyt aşiqi idi. Xüsusən Həzrəti Zəhra Salamullah Əleyhanın adını eşidəndə nə qədər ağlayırdı. İmam Hüseyn Əleyhissalamın əza məclislərində iştirak eləyirdi və həmişə də kövrəlirdi, göz yaşı axıdırdı. Əhl-i beyt aşığı idi. Şəhidlərin arasında fərq yoxdur ya. Bəzi əzizlər ki, kimlər isə deyə bilər ki, məsələn üçün, kimi isə nə üçün adım bu qədər çəkirsiniz, dində sərhəd yoxdur, imanda sərhəd yoxdur. Dövlətlər öz yerində möhtərəm, dövlətlərin müstəqilliyi, suverenliyi möhtərəm, tarixi nailiyyətlərdir. Bu bir millətimizin uğurudur, öz yerində. Amma başqa bir şeylər də var həyatda. Tək elə bizim düşündüyümüz çərçivədə deyil dünya. Başqa həqiqətlər var, iman var, Allahın baxışları var, Allahın bizdən tələbi var. Bunları da nəzər almaq lazımdır.
vilayet-i fakihten müdafiye eden müti bir əskər idi. Və belə tam itaatkar əskərlərin çiynində bu yük daşınacaq, gedə biləcək. Rəhbər əlimizdən alınsa, ustadımız deyərdi. Deyərdi, əgər heyvanı yemək istəyirlərsə, birinci onun başın bədənindən ayrılırlar, ondan sonra onu bölürlər, bişirib yiyirlər. Budur. Bizim bütövlüyümüz, bizim imanımız, bizim dinimiz və hətta deyərdim müstəqilliyimizin də sığortalanması bağlıdır İslam ümmətinin yeganə rəhbərinə. O rəhbər ki, heç bir qüdrətdən asılı deyil, özü müstəqildir. Amma o İslam ölkələrinin rəhbərləri ki, özü bağlıdır, həmin o tağut sisteminə, o bizi Allaha tərəf hidayət eləyə bilər? Heç vaxt. Mahaldır, mümkün deyil. Çünki özü Allahdan qırılıb, öz yolunu itirib, o bizi yolu tanımaya bizi hara aparacaq? Salavat Peyğəmbər, Ali Peyğəmbər. Həzrət-i Zəhra salamullahi əleyhanın zəhmətlərinin bəhrəsidir hamısı. Və bunlar. Birinci oradan başladı. Qoymadı. Xanımın boynumuzda haqqı, bütün bəşəriyyətin boynunda haqqı əvəz olunmazdı, dəyişməzdi. Həzrət Əl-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 
Hazreti Ali buyurur: "Akhaztu fi amriha ve gasaltuha fi gamisiha ve lem akşifhu anha." Zehra'ya gusül vermeye başladım. Çöyneğini üstünden çıkartmadım. Çöyneği üstünden gusül verdim. Vallahi laqad kanat meymuneten tahireten mutahhara. Paçıydı, hanım paçıydı. Nur saçırdı. Sonra peygamberin guslundan kalan hanutla hanımı hanut eledi. Ahi, Hazreti Peygamber de Hazreti Ali Aleyhisselam'ın ağuşunda can vermişti. Hazreti Peygamber de Hazreti Ali Aleyhisselam gusül vermişti. Üstünden ne kadar geçti? Çok az müddet Hazreti Peygamber'in aziz kızına da gusül verir. Gusül verdi, kefen eledi, sonun kefenin düğünlerin vranda çağırdı. Ya Umme Gülsüm, ya Zeynep, ya Fizze, ya Hasan, ya Hüseyin, gelin ananızla vidalaşın. Ananızla vidalaşın. Çünkü bu ayrılık görüşüdür. Bir de cennette görüşecek. Hazreti Aleyhisselam'ın dilinden mersiye var. Nefsi ala zeferatiha mahbusa. Canım gemgüssede olubdu mahbus. Ya leytaha kharacat me'az zeferat. Kaş bu gemlerle canım tenden çıkardı. La khayra fil hayati ba'daki. Yoktur senden sonra khayir hayatta. Ve innema abki mekhafete en tetule hayati. Ağlamağım ise ya Zehra. Ağlamağım senden sonra tenha kaldı.